tane deyim. Ha dediler burada yaxşı bir imkan var ha. Saz. Saz. Saz saz deyir. Nə ruzu deyir xala oğlum. Qardaşım. Qardaşım. Götür. Mərhaba. Halal xoşum. Mərhaba. Burada. Bu görən kimi ne dedi? Çal, haydi çal. Hə? Kimlərdəndir, nəçidir bu evin yəsi? Elçiliyə gəlmiş, neyin sən kimlərdəndir? Şey gördü. Oğurluğa gəlmişsin. Ay yox, şimdi gör, sən də xalama demişsin, səni dolandıracam da. Xalama, çək sən. Mərhaba. Hə? Həmiz, həmiz, həmiz. Mərhaba. Bunu belirləsən, sən çıxın. Merhaba. Ben de oğurluk eləmək istəmirəm. Sən nə tərdi? Nə oldu ya? Tutman tutdu. Nə oldu? Çözdü, çözdü kəlmə kəsmişsən. Oğurluğa girən kimi başlayır. İstəmirəm, istəmirəm. Vicdan əzabı çəkirəm. Yaxşı. Sağ ol. Səndə var ki, o. O qədər işlətməmsən ki, pastanı bir. Mən hiss eləməmişəm səndə. Ver bak ha. Ver bak bir tane çal. Ne tar olur ha? Dünyanı çalarsan da dayan da. Ölürüm. Bak başka adam ne bitti? Evde kal oğlu evde. Ha. Bana bak mamanı şeyle oğurluk puluyla ziyaretçaha gönderende hiç azap çekmişsen. Sonra o kal oğlun gelmişti. Moskova'dan getirdi kurban kestirdi oğurluk puluyla ayağının altında. Yadında da çektin koydun Instagram'a 2500 like oradan. Düştün kabağa. Ne oldu? Şimdi bu işe kalıyor. Sen vicdan. Hayır hayır bu. Kapalı olmuş şeyle. Elə bax gör xəbər. Axtar da, axtar da. Orda şey elə. Sazda nə saxtar? Sazda da. Rahat ol, bizim köhnə evdir bura. Ev öz evimizdir. Rahat ol, rahat ol. Mənə bax. Ha bu qapı qonşunun evinə girdik, yardıq. Ha. O da 10 min pul götdü yax oradan. O da qızın köçürdəsi idi. İndi mən də politolumun deyim, bütün günü onun böyründəyəm. Kim oğruya bir zaman? Bu əladır, əladır, elə işləmək lazımdır. Həyə, bir sən nə qarqışlar edir? Yaxşı. Ay, səni belədən beləyə, belədən beləyə. Amma biləm ki, hissəlikdə məndə nəsə var, amma qarqıyır. O da çox belə interesli qarqıyır. Belə bilsəm, sevindirici də var, kədərləndirici də var. O. Deyir, görün, mənim evimdən 10 min oğruyan lotereyada 1 milyon uçsun. Hı-hı, 1 milyon üstünə də oradan-buradan borçlar tapıb. Aparıb qoysun İsrailə, elə bir xəstəlik tapsın da yəni, vay vay. Qoysun tutsun gəlsin, belə bir. Yox, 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 şey eləmə, bu qarışır, qarışır da çox fikir vermir. Yəni, biz o pulu götürdük ki, neynədir ki? Biz iş düşmürük, ayıbda olmasın, nə bilim, ora bıraxış, qızlar azada xəşləmədik ki. Biz də xeyriyyətlik eləyirik də. Biz də toy elədik, qız köçdü. Xeyr, xeyr, narahat olmasın, əsas söhüş olmasın. Söhüş biraz qıcaqlandırır adamı. Əri söhüdü. Ha? Əri o günü söhüdü. Biz söhüdü? Biz yox da pul oğruyan, öz də lobuma deyir, onu oğruyan belə, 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 belə. Deməli, oradan girir, buradan çıxır. Buradan girir, oradan çıxır. Həm də ailəniz adı da qatdı işin içinə. Onu deyir, dəymədə, qıraqdan gir. Amma mən ta özümü şey eləmirəm də, palit eləmirəm. O deyir ha, deyirəm, lap elə, lap elə, lap elə, belə yandırmıram. Harlan olsun, bana üşə pişirsən, iş götürənsən maşallah. Həmən geniş adamam bura. Hə, bax. Ha? Ha? Gəl, gəl. Saza gir, sazı gizlə. Nə qara qa? Ha? Nə qara qa? Şölə deyirəm. Balkondan turlana. Ha? Ne? Neçə idi bura? Jadından tutdu dedi. 14. 14? Ha. Balkondan tutma, nə istəyirsən? Çön, çön, çön. Ha. Ha. Qanadı qanı bə. Qanadı qanı qanadı, evdə qalıb. 14-dən düşsə səni tikan tapılar ha. O Spider-Man nətər et, tüm eləyib buradan ona, tüm eləyib buradan ona tər et. Haa, o Spider-Man'dir da. Şofta saçı. Kapaklar. Kim geldi? Sosyalde kaldın. Gözde, gözde. Neydi, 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 neydi. Bak, bak, bak. Mən anam deyir ki, sən o arvadı boşamalısın. Vəssalam. Ay ana, bu mənə qulaq as. Biz indi hardan gəldik? Məhkəmədən gəlmədik. Məhkəmə nə dedi bizə? Dedi, gedin oturun fikirləşin də, hə? Qoy mən fikirləşim, görüm nə edirəm də. Hadi, nəyə fikirləşirsən? Sən bəyən bilmirsən ki, ya, sənin arvadın məni, qaynanasını istəmir ki, sizlə bir evdə oturun, hə? Bəs də, bəs də, gəl başladın. Sən elə. Bax, sən belə danışırsan. Ona görə biz bir yerdə yaşaya bilmərik. Gözüm aydın. Mən neyinim bəs mən?
Olmuyor biz keçinmişi ya. Niye? Ula konkret bizi görmür. Yok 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 başları kaç. Gel gel. Açıl. Gidin gidin. Aa. Bəli. Başı. Bəli bəli. Hara gelsin? Kim hara gelir? Bura gel görüm, bura gel görüm. Mən bu kardeş. Aa bir dəqiqə deyin. Siz mənim evimdə nə gəzirsiniz? Kim var burada? Kimlə gəz, kimlə gəzir nə deyir? Başa düşmədim. Ay metron gözləyir, çıxıb gedir. Gedəcəyə biz amma adam gözləyir. Ha o nədir əlində? Nə? Bu nədir torba? Torba nədir? Ha bu torba da asmısan böyründən. Burada torba var. Torba var burada. Ha bu nədir bu? Bu nədir? Ha bu qardaşım, ha bu hər şeydir bu. Ha dönü ver belə, ver belə. Klok deyirik biz. Buna sən torba deyirsən buna. Ha yaxşı. Nədir onun içində? Ha heç nə. İndi keçinəcək şeydir. Ha sənin evin nədir onun içində? Ay, heç bir şey ne olacaq sonra? Çıxart da, çıxart baxaq. Mənkini de yoxlayasın kardeş. Ha, sənkini de yoxlayacağım, qoyra, qoyra. Qoyra, aparma, qoyra. Həm yoxla, mən gedəcəm, işim var. Ara gedəcəm, bir yerdə çıxacaq. Getməsat yoxdur. Ay, mama, bunlar kimdir belə başı? Bilmirsən kimdir? Arvadın göndərib də ki, evdəki getizlərinin hamısını yığıb aparsın. Qoy. Ay, o oğruyur, ha. Anam düzdür. Ha, oğruyur. Ana de, ana. Ana yalan diyor. Görmürsən fəhləyi, papağı görmürsən. Şu mən evlər ki, gedin yığın gətirin də. Biz də 5 bat çörəyə çıxmış adamları. Ay oğul. Bəli. Bax, mən nə desəm, nəyə göstərsəm onu götürün aparın. Git, yaxşı. Başla. Bax, oradakı bax. Bu? Bu? Hə, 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 hə. Get, ala. Bunu? Da qismət də ay anam, belə alındı. Kim ana, istəyərdi ailə dağılsın? Suvenirə çox üstünlük verirəm. Qızıl var. Səti yığ bura. Hə, qızıl nə gəzir, ay bala? O əfi ilanı oxşayan anasını hamısını yığıb aparıb qız. Vay, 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 nə olub ədənə, nə olub? Nə olub? Bəlkə barışdılar. Yoxdur, nə pul qalıbsa, anam, gətir o böyüklüyü göstər. Qoy o pulları ortaya. Onlar da görsünlər ki, kim itirdilər. Gətir o pulları. Gətdiyinə kimi aparıb verəcəm, çəkib ataram sizə baxarım. Diyanə bir dəqiqə, Diyanə bir dəqiqə. Nədir? Bir dən sizlərə, ana o, qaynam göndərdiyi adamlar, arvadım göndərdiyi adam olmaz sizə söz. Başa düşdün? Oğuzad olarsa bir dən. Abi çox şey, çox şey deyə bu ya. Ay, şu yox, sən nə adamsın? Bu da anamızla söhbət eləmə. Oğru yoxdur bu sənsə. Ya nəyimiz oğru yoxdur? Sən mənim bir sahibi şey deyərəm, mat qalarsan. Hə? Xala oğlu gözlə bir. Saz abi bir dənə. Gözlə, gözlə. Darıxma hələ. Hələ darıxma, darıxma. Gəldir ora, ha. Aşağı çıx bacım. Bunlar kimdir belə? Hə? Kimdir bunlar? Aa! Bildim. Sən mənim cəcəhizimi yığıb məni çölə atırsan, hə, Ağaxan? Hələ yox, yox, hələ atıram, mənə belə şey eləmə eləməz var. Əşi. Heç tatı beləmirəm. Əşi, səndə günah yoxdur. Hamısı günahlar sənin bu anandadır. Küpə girən qarı. Oo. Mənə deyirsən az küpə girən qarı? Ana, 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 bəsdir, bəsdir. Təhqir eləmirəm ki, adını deyirəm də. Ay gülüm, bir dəqiqə gözlə də mənə, nə olub? Nə olub? Bana süsə gəlsən. Sonra desən ki, daha dava düşdü. Bu anı elə bildi ki, sən anını da göndərib adam ki, cəzəyiz biz adı yığasan. Başa düşürsən, hə? Hə. Biz ona gələm. Hə. Gülüm nə də, anana gör nə dedi, hə? Bəlkə təzdən eyni şeyi qayıdıb arvadına deyəsən, hə? Oğruya oğruya gəlmişik. Hə, bir namus. Sağır sənə! Hə, anana küpə girən qarı deyil. Şüksən mənim küpə girən, kimsiz əl, kimsiz? Küpə girən qarı boydu sözün üstündən. Keçmişsən, gəl mənim kimliyimlə maraqlanacaq. Biz sən özü bir tanı görəksən kimsən? Ana deyə bu! Ana baxır, ana! Nəsən dedim ana? Əllərimdən öpürəm səni. Yaxşı dedim, başıma dönərəm. Onun köhnə adətidir. Həmişə məni o gəlinin ayağına verir. Şola! Şola, ananın ətər qədrini bilmir, hə bu? Ayıb da, ayıb da! Sən ürəyimi dağladım, sağ. Ver xaloğlu, ver. Qulağa, sən qulağa biraz tüçün tərpənsin, ha? Səcəf ver, səcəf ver. Vay, vay, vay. Nədərən... Ver onu, ver. Nə oranı sevgəyir, o tanasın. Dedim buraydı. Bəri gəl, qaba açın. Qaba açın, özünü göstər. Təsirli olsun. Oxu Zülfüqar, oxu. Mənə bircə dəfə
Başımın üstünde mənə laynadı ana. Yaşı. Sakalı bırakmakla dur, yaşı. İkiye bak. Saçımı tımarla alnımdan öp ana. Tamam, tamam. Ha, gel beşten üstüne önüme dön. Hadi gör, ne oldu kaldın? Yakınla. Sağ ol falan, hızlı ver hızlı. Ver. Söhbet de ben açmışım da ona gör, sağ ol. Ananın kadrini çok şey yener. Ha, biraz sor hele bak. Ananın kadrini anasızdan bir bivet. Seyir. Seyir oğul var ki oğulların nakşıdır. Oğul da var eşek yoluna yok. Seyir. Kar görme gözendir. Seyir oğul var ki doğulanlarla kördü. Anasını görmeyir hele bir kör. Karıksma ana, böyle bir göz oğuldansa olmamak yakışıdır. Sen bak böyle vatan oğulları sevir. Vatan, bir halimi cümle de kıldı, ne o öldü. Vatan oğullarına mukayet olun, herhalde. Bak ana qadri bilən. Dinə də 5 spot pul xərcləyib. Ha? Çox da bu qıraq dur. Az həyatsız. Mənə düşsən. Ha, hələ sən bir dilin də var danışırsan. Bu sən gəlib getmirsən məhkəməyə boşanma verirsən ki, bunu şey anamı oğuldan ayırasan. Sən əsas yol adam səni çatır mənim ağlı verim yoxsa. Ha? Həyatsızım deyirəm. Sen kimsin lan? Ne eve lazım? Sen kimsin? Sen kül, sen şu başına gücüm, sen kime kül? Bu oyunu bir yere tanış da, abi tanış da, lan oğlum et, bir yere. Ne deyirse düz deyirsin, başıma dönerim. Ağa Han, seni patlayarım. Bir dakika diyelim ekşi, bir dakika diyelim. Seni patlayarım. Kes sesini. Bir dakika da duyanlar. Geç kalk sonra, geç kalk sonra. Ağa Han, ağa Han. Ağa Han. Kurban olsun sen arvadın mı? Sana ben atı atıra hemen kaçırdı. Sen söyleme, sen söyleme burada. Bu beş. Çok oldu. Söyleme, sen söyle. Demeli böyle oldu da, he? Ha, bak böyle oldu ha. Böyle oldu da demeli, he? Sen onların tarafını saklıyorsan, bir de bu anavın tarafını saklıyorsan. Evet. Yok. Ben istiyordum ki bu evde firavanlık olsun. Ben istiyordum ki bu evde mehribançılık olsun. Böyle oldusa, ben de çıkıp gidiyorum atamın evine. Kurtardık ana han. Ben senden boşanırım. Git. Salamat, getiririk. Ne lazım? Zula. Zula. Zula, hadi gel sen. Hadi, hadi. Diyan. O arvadın o da sen. Hara getirsen çık git. Ben gelirim kızımın evine. Hayf o kadar muğamlamış yerine. Ayana, yere, ayana, yere, Zula, yere. Ayana, ayana. Yere, yere. Oh. Öldüm ey, xaloğlu girdin qanımızın arasına. Sağ ol. Saz olmasa saz olmasa. Heç nə başa düşmədim an. Amma bu iş də öyle. Başa düşəsən, danışa. Hala bu iş də öyle. Gəl, mən sağ bir normal iş demişdim. Mən onu quraq işləyədək də. Papağını. At atını qoyun atadı ilə uzamadın satmaq bir halaldır. İşləyirik də. Nətər edəyim. Sən bu ailə də barışasıydı. Qırdıq bunları bir-birinə vurduq. Sən mən açıq deyim, mən ücə konkret deyim, vicdan əzabı çəkirəm. O boyda musiqidən sonra yenə vicdan əzabı çəkirəm. Hə, mən gördüm, mən təcrübəli adamım. Mən gördüm ki, bu ailədə olsa da boşluq var. Bu gün ya sabah, sabah ya bir gün. Burada nəsə olacaqdır. Olmalı. Biz burada biraz hərəkət verdik, yəni gedişata hərəkət verdik. İndi özüm bil, mənim planım var, gedən indi bunları dəyər dəyməzlərə topçu gözləyirlər. Verək ki, oturaq qəşək, çayımızı çək, qalyanımızı çəkək. Daha önce sən oturub vicdan azabı çəkəsən, o sənin işindir. Mən gedirəm qalyan çəkəyəm.
Ne deyirsən? Qəlyan çəksən yoxsa? Nə qəlyanıdır? Qarpuz da, qarpuz. Ananas. O da. Getdi, büyük. Ya.